Bəli, bilirsiniz ki, əksəriyyətimiz internet televiziyalarına da müraciət edirik və bu internet televiziyalarının bir sevimlisi var, Baku TV. Baku TV 3 ildir ki fəaliyyət göstərir. Məhz bugün onun 3 yaşı tamam olur. Çox qəribə bir tarixdir. Studiyamızda həm 3 yaşı qeyd edirik. Bir qədər sonra isə dahi sənətkarın 83 yaşını qeyd edəcəyik. Və Baku TV, təbii ki, direktoru bizimlə birlikdədir. Ramin Cəfərov. Ramin müəllim, axşamınız xeyirli olsun. Axşamınız xeyirli. Xoş gördük sizi. Çox sağ olun. Təşəkkür edirəm. Baku TV və 3 yaş. Təbii ki, ilk öncə sizdən soruşacaq ki, necə oldu ki, Baku TV-nin yaranması zərurəti yarandı və bu 3 ildə hansı yolları keçdik, hansı uğurları əldə etdik? İlk növbədə sizi salamlayıram. Təşəkkürlər. Əzər TV tamaşaçılarını salamlayıram və çox sağ olun, demək istəyirəm ki, bizi dəvət elədiniz. Bu cür önəmli bir gündə bizə diqqət yetirirsiniz və bizim daha da diqqətdən işimizlə maraqlanırsınız, minnətdarım sizə. Baku TV yaranması, bilirsiniz, çoxsa bəlkə də internet televiziyasının açıq yayım olan televiziyadan bəlkə də çətinliklə seçir. Sadəcə olaraq Baku TV yarananda biz gördük ki, yüksək internet texnologiya dövründə insanlar informasiyanı da çox tez əldə etmək istəyirlər. Və o meydanda, yəni internet resursların meydanında internet televiziya çox önəmli bir rol oynayır. Operativli baxımdan, informasiyanın qəbulu, filtrdən keçirilməsi, siz hansısa bir, bilirsiniz, son dövrəndə bir dəbdə olan bir söz var, fake video. O fake video, bilirsiniz, hamısı haradan çıxır? İnternetdən çıxır. Və belə bir hallarda internet televiziyaların çox böyük rolu olmalıdır. Onlar həmin belə bir halların keşiyində durmalıdırlar. Onlar öz işi ilə, öz tez zamanda reaksiya göstərmək ilə onu bir filtrdən keçirib, araşdırıb, onu operativ şəkildə qoymamaq ki, insanlar hansısa bir səhv bir yönləmdə həmin o fake videoları qəbul edəsin. Yəni, bu, hər şeydən əlavə bir şeydir. Yəni, gündəli bir mövzular olur, sosial insanların arasında olan bir müxtəlif maraqlı da mövzular olur. Yəqin razısınız ki, Ramin müəllim, tamaşaçı inamı, izləyici inamı qazanmaq çox çətindir. Hədsiz dərəcədə. Onlar yalnız inanarlarsa sənə baxmağa davam edərlər. Əslində, biz siz izləyirik, siz biz izləyirsiniz. Əməkdaşıq. Amma istəyərdik bilək ki, sizin internet televiziyasının, bizim ənənəvi televiziyadan fərqi nədir, üstünlüyü nədir? Deyim sizə, deməli, biz gözləmirik ki, bizim məsəl üçün hansısa bir saat 1-də və ya 3-də hansısa bir xəbər buraxılışımız olsun və biz ona hazırlaşaq. Biz informasiyaya qəbul edən kimin, biz onu əliyyətdən keçirdik və tamaşaçı təqdim edirik. Ona görə ki, indi insanlar gözləmək xoşlamırlar. Bu üstünlüyüdür, bəli. Dərhal istəyirlər nəyəsə əldə eləmək və qısa bir formatda istəyirlər onu əldə eləmək. Heç kim uzun-uzadası bir kontentə baxmır. Hamı xoş deyir ki, tez olsun, qısa olsun, lakonik olsun, informativ olsun ki, hamı anlasın və sadə dildə olsun. Çətin ədəbiyyat dilində heç nə olmasın. Əməkdaşlarınız çoxdurmu? Neçə nəfərlə? Baku TV-də haradasa 70-ə yaxın əməkdaş var. Maşallah, yetərin. Bizim hər bir bölgədə, hətta bizim yaxın qonşularımız Gürcüstan, Rusiyada, orada da bizim əməkdaşlarımız var. Biz çalışırıq informasiya gələn kimi, qəbul edən kimi biz onu tez, operativ, ələkdən keçirdib tamaşaçılar ixtiyar edir. Bəli, üstünlüyünüz də məhz bundadır və baxın, dedim, siz bizi izlədiyiniz kimi biz sizi izləyirik, xüsusilə də vətən müharibəsi dövründə etiraf edəcəm ki, tez-tez daxil olurdum sizin kanalınıza və nə ilə fərqləndi Baku TV? Mənim deməyim fərqli, siz deyin. Bilirsiniz, bizim üçün də bu bir yenilik oldu. Yəni, biz cavan bir vaxtımızda, yəni o qədər də, yəni yaşımız da o qədər çox deyil. Amma biz gördük ki, 44 günlük müharibə dövründə bizim mindən çox videolarımız çıxdı. 44 gün ərzində 50 milyona yaxın insan baxıb bizim videolarımıza.
artık tekrarla bakanların sayı lap çok oldu. Ve biz gördük ki insanlar doğrudan da operatif yerinde biz canlı yayımlar elədik, biz dərhal bağlandık. Cephe bölgesine bizim orada izam olmuş muhbirlerimiz olup yani necə ki siz yani necə ki biz size bakırdık sadece olarak fark nədədir? Böyük bir televiziyaların hamı onları etibar edir, düzdür? Ama internette siz hansısa bir video görəndə yani o heç kimə məhsus deyil o video. Yani siz ona itibar eləmirsiniz, siz sual verirsiniz. Bu doğrudan da bu belə məsələdir. En azından rəsmi təsdiqini tapmaq üçün televiziyanı bir de izləyirsən ki, görün televiziya bunu rəsmi təsdiq edəcək mi? Ve her hansı bir problemi var mı kanalın ki, səsləndirmək istəyirsiniz ki, bu sizə maniyələr yaradır, daha geniş çərçivədə xidmət göstərməyə? Demezdim ki problemimiz var. Eksine bizim yani biz bütün dünyada olan Azerbaycanlılar için, Rus dilli insanlar için, hatta müharibə dövründe biz hem İngiliz dilinde hem Rus dilinde hansısa bir promolar eləyirdi ki eğer biz hansısa bir informasiyanı eləyiriksə niye de biz onu müxtəlif dillerde de çevirip yəqin bu səbəbdəndir ki digər üstünlüyü de budur. Rusya kanalları müharibə dövründe sizin bəzi kadrlarınızdan istifadə edirdiler. Bəli və biz o üstünlüklərdən bəli və biz onu görəndə məşhur verilişler var idi. Vreme pokajı, Rusya kanalına müzakirə var. Biz orada öz logomuzu görəndə fərəh hissiylə bunu qəbul edirdi. Çox bizə çox böyle bir stimul verirdi böyle bir şey. Yani çok güzel bir hal idi bizim için. Çok teşekkür ederim studiyamıza geldiğiniz için. Ve bak bu sebeplerden sizin çok yaşamanızı istedik. Uzun ömürlü olmanızı, daim fəaliyyət göstermenizi ve tabi ki yine deyirik dünyadan sizi izleyirler diye daha büyük uğurlara imza atmanızı arzuluyoruz. Çok teşekkür ederim.